Unudulmaz müğənni Xalq artisti Rubabə Muradova 22 mart 1933-cü ildə Ərdəbildə Mirzə Xəlilin ailəsində dünyaya göz açmışdı. 11 yaşındaykən artıq o muğamlarımızı oxuyur, müqəddəs Quran-ı Kərimin ayələrini avazla səsləndirirdi. Atası həkim olsa da tarda gözəl ifalar edirdi. Hər dəfə onun mizrabının telindən qopan səs gənc qızda oxumağa böyük maraq oyadırdı. 1946-cı ildə Mirzə Xəlil siyasi mühacir olduğundan ailəsi ilə birlikdə keçmiş SSRİ-yə üz tutur. Bir saat ərzində açılan sərhəd yolları onları Azərbaycana gətirir. Ailə əvvəlcə Astara, sonra isə Salyan şəhərlərində məskunlaşır. Balaca Rübabə Salyandakı orta məktəbdə təhsilini davam etdirir. Elə məktəb illərində də müəllimləri onun məlahətli səsini aşkarlayırlar. Gənc Rübabənin səsi tezliklə bütün Salyana yayılır. Oradan da xəbər gedib Bakıya yetişir. Asaf Zeynallı adına Musiqi Məktəbinin Muğam şöbəsini Seyid Şuşinskinin sinifində bitirən gənc Rubabəni opera və balet teatrına salist kimi işə götürürlər. 1953-cü ildə Bakıda Filarmoniyadakı konsertlərində ilk mahnılarını oxuyan Rubabə xanım 3 ildən sonra əməkdar artist adını alır. Daha sonra opera və balet teatrının səhnəsində ən məşhur opera əsərlərində baş rolları oxuyub, məharətlə ifa edən Rubabə xanıma az bir zamanda xalq artisti adı da verilir. Dahi bəstəkar Üzeyir Hacıbəylinin bəstələdiyi bütün operalarda baş rolları ilə unudulmaz obrazlar yaradır. Gərək teatr xadimi, gərəksə də xalq müğənnisi kimi, onun səsi keçmiş SSRİ-də sensasiya səbəb olduğu kimi, mahnıları diyar-diyar gəzərək, bağlı tikanlı sərhəd tellərini keçib, ata yurdu Ərdəbilə də çatmışdı. Leyli Məcnunda oynayarkən Leyli kimi öz həyatını, Şəhriyarın Heydər Babaya Salam poemasından bir parçanı oxuyarkən doğma Ərdəbilinə olan həsrətini, Gecələr yuxusuz qoymusan məni mahnısını oxuyarkən sərhəd tellərinin o tayında qalan el obasını özləməsi ilə bərabər edam edilmiş yarının həsrətini də oxuyurdu Rubabə xanım. Heydər baba ildırımlar çıxanda, Heydər baba ildırımlar çıxanda, sələr sunan şaqqıldaşı baxanda, sələr sunan şaqqıldaşı baxanda, qızlar ona səhv bağlayıb baxanda, qızlar ona səhv bağlayıb baxanda. Leyli və Məcnun operasında Leyli rolunu ifa edərkən məlahətli səsi həmin vaxt Bakıda olan və operanı tamaşaçı qismində izləyən Hindistanın dünyaca məşhur aktyoru Raz Kapur tərəfindən bəyənilir. O xanım müğənnini Hindistanda Leyli və Məcnun filmində baş rola çəkilməyə dəvət edir. Rubabə Muradova Raz Kapura vətənindən uzaqlara getmək niyyəti olmadığından rədd cavabı verir. Sonralar Rubabə Muradova opera səhnəsində Əsli və Kərəmdə Əslini, Aşıq Qəribdə Şahsənəmi, Gəlin Qayasında Sənəmi, Şah İsmaildə Ərəb Zəngini, Koroğlu'da Xanəndə Qızı və digər əsas rolları ifa etdi. O həm də muğam, təsnif və xalq mahnılarının əvəz olunmaz mahir ifaçısı idi. Lakin görkəmli müğənninin bir niskili vardı. O da Ərdəbil dərdi idi. Yadına Ərdəbil düşəndə bağrı yarılırdı. Ömür boyu bircə bu dərdin acısına öyrəşə bilmədi. Hər dəfə Naxçıvana və Astarya qastrol səfərlərinə gələndə tikanlı məftillər çəkilmiş sərhədə, doğma elinə tərəf baxıb, hönkür-hönkür ağlayar, öz aləminə qapılıb, yanıqlı-yanıqlı zümzümə edərdi. Rubabə Muradovanın vəfatından 2 gün əvvəl çəkilən lent yazısı bugün də Azərbaycan Dövlət Televiziyasının qızıl fondunda saxlanılır. Belə ki, uzun müddət xəstəxanada yatan Rubabə Muradovaya həkimlər sağalmayacağı diaqnozunu qoyandan sonra onun sənətçi dostlarından biri ASTV-nin baş redaktoruna bu barədə məlumat verir. Baş redaktor isə Rubabə Muradovanı o zaman Kirov Parkı adlanan ərazidəki konsert proqramına çağırır. Yeriməyə belə əziyyət çəkən sənətkar çox böyük çətinliklə də olsa belə Əlbaba Məmmədovun Gəl bizə, gəl bizə yar mahnısını oxuyur. Məhz həmin çəkilişdən 2 gün sonra, yəni 1983-cü il avqustun 28-də Ərdəbil həsrətli ürəyi bu dünya ilə əbədilik vidalaşdı.
Geceler yuxusuz qoymuşsan məni, öyənə bilmədim rəhsini. Geceler yuxusuz qoymuşsan məni, öyənə bilmədim rəhsini. Unutmaq çətindir gözəlim səni. Gənc nəsillər cəmi 50 il ömür sürmüş görkəmli müğənnimiz Rubabə Muradovanı unutmamalı, sənətini yaşatmalı və daim yad etməlidir. Çünki o, bu həyatdan öz həyatının filmini oynayaraq, mədəniyyət tarixində samballı rolları və muğamları ilə yeni bir cığır açaraq keçdi.